Türkiyədə baş verən güclü zəlzələdən zərər çəkənlərə yardım toplamaq üçün Bakıda daha bir neçə ünvan ayrılıb. Bu barədə Asan Xidmət məlumat yayıb. Belə ki, yardımlar paytaxtın Ziya Bünyadov prospekti, xarici dairəvi küçəsi, 2038-ci məhəllədə yerləşən Azərsun Holdingin satın almalar mərkəzi, Səməd Vurğun küçəsində Göy Məscidin yaxınlığında, Salyan şosesi 22, Binə Bazarının 14-cü sıra ilə üzbəüz yerləşən Agro Terminal, Ağşəhər Yaşıl Ada nömrə 2, və Bakıda Əl Oyunları Sarayında toplanır. Vətəndaşlar yardımları çatdırmaq üçün müvafiq olaraq bu nömrələrlə əlaqə saxlaya bilərlər. Qeyd edək ki, AFAD hazırda dağıntı olan bölgələrdə insanlara lazım olan əsas ləvazimatların siyahısını açıqlayıb. Siyahı isə belədir: elektrik qızdırıcısı, böyük və kiçik qaz balonu, əl qızdırıcısı, powerbank, generator, uşaq və böyük gödəkçəsi, qadın, kişi alt paltarları və corabları, qadın və kişi ayaqqabıları, qadın və kişi üçün yun sviter, qadın və kişi üçün iç geyimləri, yağmurluq, yuxu çantası və yastıq, yataq və yorğan dəsti, plastik boşqab, qaşıq və çəngəl, tava, elektrik su qızdırıcısı və yemək konservaları. Yemək konservalarına isə qovurma, pendir, zeytun, lobya, su və çörək kimi lazımi ərzaqlar daxildir. Bundan əlavə ikinci əl geyimlərin qəbul olunmadığı da elan olunub. Bildirilir ki, bu geyimlərin dezinfeksiya edilməsi üçün zaman olmadığından insanlar arasında virus və xəstəliklər yayıla bilər. Məlumat üçün bildirək ki, fevralın 6-sında Türkiyədə 7,7 magnitudalı zəlzələ baş verib. Dağıdıcı zəlzələ Türkiyənin 10 vilayətində 13,5 milyon insana təsir göstərib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan həyatını itirənlərin xatirəsini anmaq üçün ölkədə 7 günlük matəm elan edib. Bundan başqa, ölkənin zəlzələ baş verən 10 əyalətində 3 aylıq fövqəladə vəziyyət elan olub. Faciə nəticəsində 7108 nəfər həyatını itirib. 40.910 nəfər isə yaralanıb.